Rusiya Federasiyasının Tatarstan Respublikasının Menzelsk şəhərində L410 yüngül mühərrikli təyyarə qəzaya uğrayıb. Kanal 13 Axaraza istinadən xəbər verir ki, bu barədə Rusiya mətbuatı məlumat yayıb. Təyyarənin göyərtəsində 20 paraşütçü və 2 nəfər heyət üzvü olub. Digər təfərrüatlar barədə məlumat verilmir. Təyyarənin qəzaya uğraması nəticəsində 19 nəfər ölüb, 3 nəfər isə yaralanıb.